Allah uzaq eləsin, deyək ki, öldük və şəxsi məlumatlarımız qaldı Facebookda. O qədər şəkil, dostlar və s. Öldükdən sonra bir rəhmət statusu da paylaşsam pis olmazdı deyirsinizsə, diqqətiniz bizdə olsun. Bu dəfə Facebookun miras funksiyasından danışacaq. Azərtelin təqdimatında Tech Help rubrikasını izləyirsiniz. Azərsel, rəqəmsal dünyanı yarat. Facebook istifadəçisinin dünyasını dəyişməsindən sonra Facebookun Legacy proqramının köməyi ilə onun profili miras səhifəsinə çevirmək mümkündür. Bu deməkdir ki, həmin profildə mərhumun dostları onun müxtəlif formalarda yada sala bilirlər. Yaxşı, bəs Facebook Legacy proqramını necə aktiv etmək olar? Miras proqramı profilinizin keçid edəcəyi bir dostunuzu yaxud qohumunuzu, yəni varisinizi seçməyinizlə aktiv edilir. Bunun üçün isə parametrlərə daxil olub, ümumi bölməsindən xatirə tənzimləmələrinə keçid etmək lazımdır. Yeni açılan bölmədən hesab varisini seçməklə proses tamamlanır. Varisiniz sizin profilinizdə xatirə paylaşımlarını tam idarə edə bilər. Eyni zamanda hesabınızı silə, yeni dostluq təkliflərini cavablaya, profil və örtük şəkillərini dəyişə bilər. Eyni zamanda şəxslər də daxil olmaqla bütün postlarınıza baxa bilər. Lakin mesajlarınızı oxumaq, yeni dost təklifləri göndərmək və ya dostları silmək kimi hüquqları yoxdur. Bəs sizin bu qədər güvəndiyiniz dostunuz var? Varsa, rəylərdə təqiq edin. Daha maraqlı və faydalı məlumatlardan ən birinci xəbər tutmaq üçün YouTube kanalımıza abunə olun və videonu bəyənməyi unutmayın. Hey, bir də salam. Sağda gördüyün bu videoda sənə maraqlı ola bilər. Məncə mütləq izləməlisən. Kanala abunə olmaq isə yaddan çıxartmaq olmaz.